Həyatınızı asanlaşdıracaq 5 süni intellekt aləti. 1. CRISP. CRISP online görüşlərdə arxa fondakı səsküyü azaldır. Bu platforma arxa fon səsini avtomatik olaraq dayandıra bilir. 2. Midjourney. Discord vasitəsilə çalışan bu alət çox asan istifadəsi ilə seçilir. Burada heç vaxt görmədiyiniz unikal mənzərələr, personajlar, hətta rəsm əsərləri yarada bilər. 3. Brandmark. Brendiniz üçün asan logo yarada biləcəyiniz bir alətdir. Burada marka adı, açar sözlər, rəng və şriftlər daxil etməklə logonuzun yaradılmasını gözləyə bilərsiniz. 4. Bitoven. Bitoven bizə müəllif hüquqlarından azad unikal musiqilər hazırlayır ki, bu musiqiləri bir çox yaradıcılıq sahələrində istifadə edə bilər. Bu proqrama hətta istədiyimiz janrda və istədiyimiz uzunluqda musiqilər hazırlaya bilər. 5. Podcastle. Podcastle bizə studiya keyfiyyətində səs yazmalara imkan yaradan bir süni intellekt alətidir. Hansı ki biz burada istədiyimiz səsləri yaza və onların üzərində düzəlişlər edə bilər.